Gəncədə zəncirvari qəza olub. Oxuazın bölgə müxbiri xəbər verir ki, hadisə şəhərin Şah İsmayıl Xətai prospektində Dəyirman dairəsi adlanan ərazidə baş verib. Qəza nəticəsində Vaz-2107 markalı avtomobillə Vaz-2101 və Mercedes markalı avtomobil toqquşub. Hadisə zamanı Vaz-2107 markalı avtomobilin sürücüsü Əliyev Elvin İmaməddin oğlu, Mercedes markalı avtomobilin sürücüsü Cəfərov İkram Nadir oğlu və Vaz-2101 markalı maşının sürücüsü Hacıyev Məsim Əbülfət oğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. İlkin məlumatlara görə qəzaya səbəb Vaz-2107 markalı avtomobilin yüksək sürətlə idarə edilməsi olub. Faktla bağlı araşdırma aparılır.